Qabağımızda nə heyvan var, gözümüz tikmişik ona ki, yazda inşallah 5-dən 3-dən quzumuz nə olacaq, ondan xeyrimizi götürəcək. Dövlət tərəfindən mənə yataq verilməlidir, mənə faizli kredi verilməlidir ki, mən də o puldan götürüm, heyvanı artırım, bir saat 3 ailə saxlayıram. Elə olsa, çox olsa 5 ailə saxlayaram. Bu ailə də oradan dolanar, qıdalanar, istifadə olunar. Bu da yoxdur, elə faizli kreditlər yoxdur, şəxsi yatağım yoxdur. Bunlar olsa, baxmadı, 10 min mən qışdağı verirəm, onu vermərəm, onun başqa şey istifadə edərəm. Thank you.